Azərbaycan Prezidentinin köməkçisi Hikmət Hacıyev 190 manat sosial paketlə bağlı açıqlama verib. Mətbuat.az xəbər verir ki, operativ qərargahın keçirdiyi mətbuat konfransında çıxış edən Hikmət Hacıyev bununla bağlı müzakirələrin getdiyini bildirib. Onun sözlərinə görə, yaxın günlərdə İqtisadiyyat Nazirliyi, Dövlət Vergi Xidməti və aidiyyatı strukturlar vergi ödəyicilərini bu şərtlə təmin edəcək. İqtisadi paketlə bağlı yeni təkliflər təqdim olunub və Nazirlər Kabineti tərəfindən təsdiq edilib. 190 manatlıq sosial paketlə bağlı müzakirələr davam etdirilir. Ölkəmizdə və dünyada baş verən ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Bu videonu bəyənin və şərh yazın.